Avropanın təhlükəsizliyi məsələsi Hı. doğrudan da Rus ne böyle bir söz var, azabocenist. Rusiyanın doğrudan da Avropanın narahat edən bir məsələdir. Bilirsiniz, bugün yine qeyd etdiyim kimi Rumuniyanın Polşanın ərazisinə mermiler düşür. Və bugün Rusiya parlamentindən, Federasiya Şurasından dövlət səviyyəsində Avropa ilə bağlı müəyyən təhdidlər var. Müəyyən qubernatorlar tərəfindən, subyekt rəhbərləri tərəfindən. Və belə bir məqamda Avropanın tamamilə Amerikadan asıllığını Avropada təhlükə bilirlər. Və ona görə bu asıllıqdan azad olmaq istəyirlər. Bilirsiniz, NATO-ya üzv olan dövlətlərin NATO'nun nizamlamasında bir 5-ci bənd deyilən bir bənd var. Əgər Avropa ölkələrinə bu mərmi düşürsə, NATO'nun bir qərarı olmalıdır. Ancaq NATO qərarsız qərar verə bilmir. Və bugün Amerikada keçirilən seçkilərdə bəzi namizədlər, şanslı namizədlər bildirir ki, biz əgər Ağ Evə daxil olarıqsa, biz ümumiyyətlə NATO'dan çıxacağıq. Bax, ona görə bu məsələlər gündəmə gəlir. Bundan sözsüz ki, siyasətçilər həm də sui-istifadə edib bunu seçki qabağı kampaniyalarında eksploatasiya edirlər, istismar edirlər. Amma bu həm də iqtisadi məsələdir qeyd eləməliyəm. Bu, Rusiya, bu əslində məntiqli bir yanaşmadır. Ancaq bunun, bu qərarın qüvvəyə minməsi üçün, bunun yaradılması üçün Avropanın dövlətləri arasında bir həmrəylik olmalıdır. Bu həmrəylik yoxdur. İkincisi, iqtisadi problemlər var. Büdcədə nəzərə alınmalıdır. Bu nəzərə alınmayıb. Ona görə hələlik bu bəyanatdır. Bu bir alternativ bəyanatdır. Moskvadan bəyanatlar səslənir və bu bəyanatlara rağmen oradan bəyanatlar səslənir. Bu dueldir. Bu söz duelidir. Mən bunu ancaq belə qiymətləndirirəm. Çünki 1999-cu ildən Avropanın çox xarizmatik siyasi liderləri Emmanuel Macron olsun, Joseph Borrell olsun, hətta deməli Angela Merkel'in özü də bir zamanlar bunun yaranmasının tərəfdarıydı. Ancaq nə oldu? Heç bir şey yoxdur ortada. Yəni bu məsələ dünənin məsələsi deyil. 25 ildir bunlar hələ müzakirə edirlər. Və hər zamanda bunu seçki qabağı. Çünki Avropalılar çox narahatlar ki, 2025-ci ilə kimi Amerikadan Avropaya, Ukraynaya kömək gələ bilməz. Seçki qabağı kampaniyadır. Problem ola bilər və belə ərəfədə Avropa özünü qoruya biləcək iqtidarında deyil. Və nəzərə alsaq ki, nə İngiltərə, nə də Türkiyə Avropa İttifaqının üzvü deyil. Ukrayna cəbhəsi yarılarsa, Polşa üçün bir təhlükə var. Baltikan ölkələr üçün təhlükə var. Bax, bütün bu təhlükələr bu məsələləri gündəmə gətirir.